Rəşad Əhmədli yazır ki, öz ömrümə qənim oldum çox heyf, gündüzünü, gecəsini bilmədim. Yaxşı günün yamanlara pay etdim, özüm dalıb necəsini bilmədim. Göz yaşımı yanağıma içirdim, avam oldum, pisi başa keçirdim. Dərdlərimi varaqlara köçürdüm, qafiyəsin, ecasını bilmədim. Gəlib çatdım yaz ömrümün qışına, yelə verdim gözəl ömrü boşuna. Söz demədim gözü üstə qaşına, dərdin çəkdim neçəsinin bilmədim. Mən ömrümü dara çəkib soymuşam, hər əzabı çəkmək üçün qıymışam. Çox heyif ki, gec anlayıb duymuşam, bildiyimin bircəsini bilmədim. Rəşad, səni duyanların sayı az, dar günündə verən oldu hayı az. Canayı ömrüm, vur başıma bir qapaz, niyə saydım heçə səni, bilmədim.